Bakı Xəbər qeyd edir ki, son günlər Gürcüstan prezidentinin Azərbaycanla sərhəddin delimitasiya edilməsi ilə bağlı səsləndirdiyi fikirlər ən çox müzakirə olunan məsələlərdən biridir. Belə ki, iki ölkənin dövlət komissiyasının sonuncu iclası 2011-ci ildə Bakıda keçirilib. Bundan sonra danışıqlar dayanıb. Azərbaycan Gürcüstanla sərhəd xətti 446 kilometrdir. Bunun 314 kilometri razılaşdırılıb. David Qareci kompleksinə aid abidələr isə 150 kvadrat kilometri sahədə bir əraziyə səpələnib. Bu abidənin xeyli hissəsi Gürcüstanın ərazisindədir. Gürcülərin mübahisəli saydığı və Azərbaycan ərazisində olan hissəsi kompleksin cəmi 2%-ni təşkil edir. Bəzilərinin bu məsələ ətrafında süni gərginlik yaratma cəhdləri isə açıq-aşkar ortadadır. Maraqlı olan məqam isə ondan ibarətdir ki, Gürcüstanın Ermənistanla da sərhədlərin delimitasiyası ilə bağlı problemləri var. Ancaq nədənsə bu məsələnin həllini Gürcüstan rəsmiləri qaldırmır. Ermənistanla rəsmi sərhədin olmaması Azərbaycanlıların yaşadığı dədə-baba torpaqlarına erməni iddialarını genişləndirib və müxtəlif vaxtlarda bir sıra sərhəd yanı kəndlər, otlağı yerləri ermənilər tərəfindən zəbt edilib. Tiflis isə bu məsələdə susmağa üstünlük verir. Ermənistanla Gürcüstan arasında sərhəd məsələsinə görə iki ölkə cəmiyyətlərində 2017-ci ildə müəyyən gərginlik yaşanıb. Münasibətlərin pisləşməsinə Xuçarbənd kilsəsi təsir göstərib. Gürcüstanın Dmanisi rayonunda Azərbaycanlıların yaşadığı Ağ Körpü kəndinin yaxınlığında yerləşən Xuçarbənd kilsəsi 13-cü əsrdə tikilib. 1921-ci ildə regionu ələ keçirən bolşeviklər əsasən azərbaycanlıların və qismən də rusların yaşamasına baxmayaraq tarixi Lori mahalını eləcə də Xuçarbənd kilsəsini Ermənistana tabi edib. İki ölkə arasında gedən sərhəd demarkasiyası proseduru zamanı kilsənin Ermənistanda qalması ehtimalı var və bu da Gürcüstanda etirazla qarşılanır. Maraqlıdır ki, Gürcüstan rəsmiləri Azərbaycandan tələb etdiyi halda bəs Ermənistanla niyə sərhəddə demarkasiya ilə bağlı məsələlərin həllini qaldırmırlar? Məsələyə münasibət bildirən politoloq Elşan Manafovun sözlərinə görə Gürcüstan rəsmiləri nədənsə Ermənistanla bu məsələni müzakirə etməkdən çəkinirlər. Ancaq Azərbaycanla sərhəd məsələlərinin bu dərəcədə qaldırılmasında maraqlı olan qüvvələr var. Hansı ki, bir kilsəyə görə məsələnin bu dərəcədə qabardılmasına heç ehtiyac yox idi. Hesab edirəm ki, bunun arxasında müəyyən xarici qüvvələr dayanır. Ona görə ki, zamanında Azərbaycanla Gürcüstan arasında demarkasiya ilə bağlı məsələlərə aydınlıq gətirilmişdir. Üstəgəl bu iki ölkənin yaxın əməkdaşlıq etməsi bəllidir. Azərbaycan kimi Gürcüstanda da həyati əhəmiyyət kəsb edən tranzit kəmərlər var. Gürcüstan bu kəmərlərə görə böyük vəsaitlər əldə edir. Gürcüstan enerji blokadasında olanda onun harayına məhz Azərbaycan çatdı. Ancaq o da faktdır ki, Gürcüstanın Ermənistanla da demarkasiya problemləri var. Lakin Gürcüstan rəsmiləri bu ölkə ilə sərhəd məsələsini həll etməyə tələsmirlər. Niyə? Ona görə ki, Ermənistandan çəkinirlər. Cavaxetiyada kompakt halda yaşayan ermənilərdən ehtiyat edirlər. Bundan başqa Gürcüstan hakimiyyətində çoxsaylı erməni əsli şəxslər təmsil olunur. Bu faktorun da rolu var. Baxın, Gürcüstanda yaşayan ermənilərin sayı Azərbaycanlıların sayından qat-qat azdır. Ancaq parlamentdə daha çox erməni əsilli deputat var. Azərbaycanlılara isə bu imkan verilmir. Baxmayaraq ki, Azərbaycanın önəmi Gürcüstan üçün daha böyükdür. Yəni, ədalətsiz yanaşma açıq-aşkar ortadadır.